Qoşulmama hərəkatının sədri kimi Azərbaycan beynəlxalq münasibətlərdəki qlobal çağırışların həlli istiqamətində hərəkatın rolunun daha da gücləndirilməsi, habelə ədalətin, beynəlxalq hüququn və qoşulmama hərəkatına üzv dövlətlərin legitim maraqlarının müdafiəsi istiqamətində səylərini əsirgəməyəcək. Serbiyanın paytaxtı Belqradda qoşulmama hərəkatının 60 illiyinə həsr edilən yüksək səviyyəli toplantının rəsmi açılış hissəsində sədrlik edən Prezident İlham Əliyev video formatda çıxışı zamanı belə deyib. Qeyd edək ki, qoşulmama hərəkatının liderlərinin yekdil qərarı ilə ölkəmiz 2019-2022-ci illər üçün qoşulmama hərəkatının sədri seçilib. Sonradan bu müddət yekdilliklə daha bir il uzadılıb. Zor tətbiq etməklə dövlətlərin ərazi bütövlüyünün pozulması qətiyyən qəbul edilməzdir. Azərbaycan bütün ölkələrin suverenliyi və ərazi bütövlüyü prinsiplərini tam dəstəkləyir. Prezident İlham Əliyev qeyd edib ki, ölkəmiz 2011-ci ildə qoşulmama hərəkəti ailəsinə sülhün, təhlükəsizliyin, beynəlxalq hüququn və ədalətin gücləndirilməsinə töhfə vermək üçün qoşulmaq qərarına gəlib. Qlobal səylərin səfərbər edilməsi üçün bir sıra təşəbbüslər irəli sürən Azərbaycan pandemiya ilə mübarizədə də mühüm rol oynayıb. Ölkəmiz hərəkətin üzvləri daxil olmaqla 30-dan artıq ölkəyə humanitar və maliyyə yardım göstərib. Təmənnasız olaraq 4 ölkəyə 150 min doza pivənd iyan edib. Azərbaycan has been vocal in expressing its discontent. Azərbaycan peyvənd millətçiliyinə və peyvəndlərin zəngin ölkələr tərəfindən öz ehtiyaclarından daha artıq miqdarda alınmasına qarşı narazılığını açıq şəkildə ifadə etməkdədir. Belə hərəkətlər qoşulmama hərəkatına üzv ölkələri öz əhalisini qormaq imkanından məhrum edir. Peyvəndlərə çıxış sayəsində fərq çox böyükdür. Beynəlxalq hesabatlara əsasən, dünyada mövcud olan peyvənd dozalarının 75%-i 10 zəngin ölkə tərəfindən alındığı halda, aşağı gəlirli ölkələrdə isə peyvəndləmə 2%-dən azdır. Of low income countries is less than 2%. Beynəlxalq təşkilatların qərarları ilə bağlı ikili standartlar və selektiv yanaşmanın tətbiqi dünyada münaqişələrin ədalətli həllinə mənfi təsir göstərir. Azərbaycan da son 30 il ərzində belə selektiv yanaşmaya məruz qalıb. Cəzasızlıqdan həvəslənən Ermənistan isə daha da irəliyə gedərək ölkəmizi yeni torpaqlar uğrunda müharibə ilə hədələyib, dövlət sərhədi və keçmiş təmas xətti boyu hərbi təxribatlara əl atıb. Münaqişə və onun törətdiyi fəsadlar barədə danışan Prezident İlham Əliyev bir il öncə başladılan əks hücum əməliyyatlarının uğurlu nəticəsini də diqqətə çatdırır. We reiterate our appreciation. Vətən müharibəsi zamanı BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvləri olan qoşulmama hərəkatının 7 ölkəsinin bizə verdiyi dəstək olduqca dəyərlidir. Onlar BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi qətnamələrinə istinadın edilmədiyi bir tərəfli mətbuat açıqlamasının qəbul edilməsinə imkan vermədilər. Bununla da həmin ölkələr qoşulmama hərəkatının sənədlərindən qaynaqlanan hərəkatın prinsipial mövqeyinə möhkəm sadiqliyini nümayiş etdirdilər. Neglecting the UN Security Council resolutions of 1993. Hərəkətə üzv dövlətlərin qərarı ilə Azərbaycanın sədrliyi müddətinin daha bir il uzadılması ölkəmizin təşkilata uğurlu və səmərəli sədrliyinə verilən qiymətin əlamətidir, deyən Prezident İlham Əliyev bu istiqamətin bundan sonra da davamlı olacağını deyir. Biz COVID-19-dan sonraki dövr üçün fikir mübadiləsinin aparılması və hərəkatın mövqeyinin formalaşdırılması məqsədi ilə qoşulmama hərəkatına üzv dövlətlərin yüksək səviyyəli iclasının keçirilməsini təklif etmişik. BMT-nin COVID-19-dan sonra qlobal bərpa üzrə yüksək səviyyəli panelinin yaradılması təklifinin qoşulmama hərəkatı tərəfindən təşviq edilməsi məqsədə uyğun olardı. Dövlət başçısı təklif edib ki, qoşulmama hərəkatına üzv dövlətlər artıq təsisatlanma ideyası üzərində düşünsünlər. Azərbaycan sədr qismində məsləhətləşmələr apararaq hərəkətə üzv dövlətlərinin bununla bağlı mövqeyini öyrənəcək.